Azərbaycanlı jurnalistlərin Kəlbəcərdə vəzifələrini yerinə yetirərkən şəhid olmasından 8 gün keçir. Həmkarlarımız Azərtac Dövlət İnformasiya Agentliyinin əməkdaşı Məhərrəm İbrahimov və Dövlət Televiziyasının operatoru Siraz Abuşovun işğaldan azad edilmiş ərazilərdə növbəti çəkiliş ünvanına gedərkən ermənilərin basırlığı miniyə düşdüyü hamıya məlumdur. Lakin bir sıra beynəlxalq təşkilatların hadisəyə münasibəti, onun miqyası, baş vermiş insanlıq əleyhinə cinayətə adekvat deyil. Sərəlsiz reportörlər təşkilatının bəyanatında olduğu kimi. Təşkilat bəyanatında Ermənistanın insanlıq əleyhinə cinayətləri, iki jurnalistin şəhid olmasına səbəb olan əməlləri pislənilmir. Əksinə, sərəlsiz reportörlər Azərbaycan hakimiyyətinə həmin zonalarda işləyən jurnalistləri qorumaq kimi absurd çağırış edir. Sərəlsiz reportörlərin o bölgədə çalışan jurnalistlərin təhlükəsizliyinin məsuliyyətini Azərbaycan hökumətinin üzərinə qoyması əslində növbəti qərəzin bir nümunəsidir. Biz dəfələrlə bildirmişik ki, Azərbaycan tərəf olaraq Ermənistan qoşunlarını çəkdikdən sonra o bölgəni minalayıblar. Ondan əvvəl də minalayıblar. 30 ildir minalanma prosesi gedir və biz ən müxtəlif səviyyələrdə Ermənistandan mina xəritələri istəmişik. Bugünü bugünə qədər də bu Ermənistan mina xəritələrini verməkdən imtina edirik. Sərhədsiz reportyorların o bəyanatında nə olardı? Bir cümlə olardı Ermənistandan. Ən azı jurnalistlərin həyatının qorunması baxımından, jurnalistlərin o bölgədə sərbəst işləmələri baxımından Ermənistandan o xəritələrin Azərbaycana verilməsini bir xahiş edirdi. Amma bu cümlə yoxdur, bu söz yoxdur, bu tələb, bu xahiş yoxdur. Tam əksinə öz vətəndaşlarımızın hələk olmasını, bunun günahını da dolayı yoldan Azərbaycan tərəfinin üstünə atmaq istəyir, boynuna qoymaq istəyir. Baş redaktor hesab edir ki, bu sərhədsiz reportyorların yox, onun yerləşdiyi ölkənin hakimiyyətinin mövqeyidir. Sərhədsiz reportyorlar təşkilatı bildiyimiz kimi Fransada yerləşir. Onun qərargahı Fransanın paytaxtı Paris şəhərindədir və çox təəssüf ki, tərəfsiz olduğunu hər zaman bəyan edən bu təşkilat Fransa hökumətinin Azərbaycana qarşı tutduğu mövqe ilə öz siyasətini eyni aparır. Fransa prezidenti, Fransa senatı, Fransanın xarici işlər naziri necə ki Azərbaycana qarşı haqsız, ədalətsiz mövqe tutur və Ermənistanı dəstəkləyir. Sərhədsiz reportyorlar təşkilatı da eyni xətti yürütdü, eyni siyasət ortaya qoydu və bu olduqca qəbul olunmaz bir fəaliyyətdir. Biz bunu jurnalist olaraq da, vətəndaş olaraq da qəti şəkildə pisləyirik və sərhədsiz reportyorlara öz fəaliyyətinə Azərbaycanla bağlı, Azərbaycan jurnalistlərindən bağlı bu ayrı seçkiliyə son qoymağa çağırırıq və hamıya məlumdur ki, Ermənistanda jurnalistlər bu şəkildə həlak olsaydı, sərhədsiz reportyorların mövqeyi tamamilə fərqli olacaqdı və Azərbaycan hökumətinə, Azərbaycan dövlətinə tamam fərqli yanaşacaqdılar. Sərt bəyanat verəcəkdilər. İndi isə bu məsələdə məsuliyyət Azərbaycan dövlətinin üzərinə qoyur. Bu da nonsensdir. Qeyd edək ki, Ermənistan minalanmış ərazilərin xəritələrini Azərbaycana təhvil verməkdən imtina edir.